Sıradaki sujetimizin qəhrəmanı 26 yaşında direktor olmaq arzusunda olan Vüsal Həsənovdur. Təcrübəsinin az olmasına baxmayaraq, Astafa rayonunda namizədlər arasında imtihanda yüksək bal toplayaraq bu yolda birinci mərhələni tamamlayıb. Azərbaycan artıq öz təhsili ilə dünya təhsilinə demək olar ki, tam inteqrasiya edib. Müəllimlər də müasir metodlardan, müasir təlim metodlarından istifadə edir. Ağstafanın İlqar Salıfov adına 2 nömrəli tam orta məktəbinin 26 yaşlı coğrafiya müəllimi Vüsal Həsənov. Sənətinə çox bağlı olan müəllim şagirdlərinə bilik aşılamaqdan başqa onların təlim tərbiyəsi üçün də əlindən gələn edir. Bir arzusu da var ki, o da məktəb direktor olmaqdır. Cəmi 5 illik təcrübəsinə baxmayaraq, o bu il dövlət ümumtəhsil müəssisələrinə direktor vəzifəsinə işə qəbul imtihanlarında artıq iştirak edib. Vüsal Həsənov rayon üzrə namizədlər arasında ən yüksək bal toplayıb. Mən bu potensialı, bu enerjini, belə deyək, bu bilik səviyyəsini, idarəçilik qabiliyyətini özümdə maksimum səviyyədə görürəm və düşünürəm ki, tam idarəçiliyə hazıram. Ona görə də Təhsil Nazirimizin verdiyi qərara uyğun olaraq rayonumuzun məktəblərindən birində direktor vəzifəsində çalışmaq istəyirəm. İndi qalır ikinci mərhələ, müsahibə. Müsahibin bu mərhələdən də uğurla keçəcəyinə əmin olduğunu deyir. Onun sözlərinə görə hər gün yaşadığı Göycəlidən kilometrlərlə uzaqda yerləşən dağ kəsəmənə gedib gəlməkdən heç yorulmur. Dərs dediyi məktəbdə bu tədris ilindən işə başlasa da Vüsal kollektivin rəğbətini qazana bilib. Həsənov Vüsal Məsimoğlu yerdəşmə ilə əlaqədar bizim məktəbimizə gəlmişdir. Gəldiyi gündən şagirdlərin, müəllimlərin, valideynlərin çox böyük hörmətini qazanmışdı. O, özünün bilik, bacarıq vərdişlərinə görə. Onlara biz kömək etməliyik ki, gənclərimizin təlim tərbiyəsində daha fəal iştirak etsinlər. Əlçatmaz uğur mümkünsüz karyera nailiyyətləri yoxdur. Bu istək və arzunu həyata keçirmək üçün möhkəm iradə, bilik və bacarıq olmalıdır. Bu gənc müəllim də arzu istəyinə doğru can atır. Niyyətinin gerçəkləşməsi diləyilə. Aysən Ələkbərova, Ruslan Əhmədov, Vagif İbrahim Xəlil, İTV Xəbər, Ağstafa.